Dövlət Gömrük Komitəsinin sədrliyi ilə Ümumdünya Gömrük Təşkilatının Avropa regionu üzrə Gömrük Xidməti rəhbərlərinin virtual konfransı keçirilib. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev video konfransda Ümumdünya Gömrük Təşkilatının Avropa regionu üzrə sədr müavininin qismində açılış nitqi ilə çıxış edib. Komitə sədri koronavirus pandemiyasının yaratdığı çətinliklərə baxmayaraq, regional və beynəlxalq maraqları nəzərə alaraq ticarətin inkişafı, gömrük işinin səmərəli təşkili məqsədi ilə region ölkələrinin bu konfransda iştirakının əzmkarlığını, qarşıdakı əməkdaşlığının təzahürü kimi qiymətləndirib və təşəkkürünü bildirib. Səfər Məhdiyev bu il Azərbaycanın yalnız koronavirusla yox, Ermənistan Respublikasının təcavüzkâr siyasəti ilə də mübarizə apardığını, təşkilatın 52 ölkəsinin gömrük xidmətləri rəhbərlərinin diqqətinə çatdırıb. Vurğulanıb ki, hərbi əməliyyatlar Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində aparılıb. Azərbaycanın Ermənistanın təcavüzünə cavabı BMT-nin Nizamnaməsinin 51-ci maddəsi üzrə özünü müdafiə çərçivəsində yata keçirilib. Daha sonra Ümumdünya Gömrük Təşkilatının baş katibi Kunyo Mikuria çıxış edərək pandemiya dövrünün yaratdığı çətinliklərdən bəhs edib və bildirib ki, qlobal təchizat zəncirinin təhlükəsizliyinin təmin edilməsi baxımından İmm Dünya Səyahət Təşkilatının təcrübəsi öyrənilməli və tətbiq olunmalıdır. Türkiyənin Ticarət Nazirinin müavini Rıza Tuna Turaqayda Avropa gömrük idarələrinin COVID-19 pandemiyasına qarşı mübarizəsi üzrə qabaqcıl təcrübələrinin mübadiləsi mövzusunda çıxış edərək, pandemiyanın yaratdığı çətinliklərə baxmayaraq səmərəli fəaliyyətin təşkilinin vacibliyindən, koronavirusla mübarizə tədbirlərinə dəstək göstərməyin əhəmiyyətindən bəhs edib. Konfransın sonunda isə Gömrük əməkdaşlıq şurasının ailə orqanına sessizlərin keçirilməsinə dair aparılan müzakirələrdə Türkiyə, Rusiya və Avropa İttifaqının nümayəndələri söz alaraq ötən dövr ərzində Azərbaycanın vitse sədri qismində effektiv fəaliyyətini yüksək qiymətləndiriblər və növbəti il üçün də Ümumdünya Gömrük Təşkilatının Avropa regionuna rəhbərliyinin uzadılması təklifini irəli sürüblər. Təklif regionun digər üzv dövlətləri tərəfindən birmənalı olaraq dəstəklənib.